Asanlığı önəmsəməyən çubuq şəkildəki kimi tarazlıqdadır. Buna görə iplərdəki gəlmə qüvvələrimizdən soruşur. Baxın, etmək üçün nə edə bilərik? Dayağı elə yer qoymalıyıq ki, bütün qüvvələrin ikisi sıfıra getsin. Biz rahatlıqla birini tapaq. Birini tapdıqdan sonra məsələ rahatlaşacaq. Gətirək qoyaq bura. Dayağı bura qoyanda T1'in də uzantısı buradan keçir T3'də. Ona görə iki qüvvə də sıfıra gedir. Biz T2 rahat tapırıq. Yazırıq T2 vurulsun 4 bərabərdir 6P vurulsun 2. Yəni 12P. Onda T2'ni tapıram nə qədər eləyir? 3P eləyir. Bax, mən bu T2'ni tapdım ki, 3P'dir. İndi baxaq. Dayağı buradan götürək. İndi başlayaq bu T3'ü proyeksiya ayıraq. Bura 37 olduğundan burada olacaq 37. Onda bura olacaq T3 kosinus 37 dərəcə. Yəni 0,8 T3. Yuxarıda olacaq 0,6 T3. Baxaq. T1 bu istiqamətdə. Bu istiqamətdə 0,8 T3'dür. Onda T1 0,8 T3'ə bərabərdir. Bir də yuxarıya təsir edən qüvvələr aşağıya təsir edənlərə bərabər olmalıdır da. Onda 3P və 0,6 T3 yuxarıdır. Onda 3P və 0,6 T3'ün cəmi mənə nəyə verməlidir? 6P-ni. 0,6 T3 bərabərdir 3P-yə. T3 də nəyə bərabərdir? 5P-yə. Gətirək aşağıda yerinə qoyaq. 0,8 vurulsun 5P, alıram 4P. 3 qüvvəmi də tapdım. T1'im 4'dür, T2'm 3'dür, daha doğrusu T2'm 3'dür, T3'üm də 5'dir. Yəni C variantı olacaq. Düzgün cavab.